Azərbaycanın ikinci prezidenti Əbülfəz Elçibəyin həyat yoldaşı Həlimə Əliyeva uzun sürən xəstəlikdən sonra bugün Türkiyədə vəfat edib. Həlimə Əliyeva xərçəng xəstəliyindən əziyyət çəkilmiş. Bu barədə Həlimə xanımın qardaşı Mir Möhsün Mahmudov məlumat verib. Onun sözlərinə görə 67 yaşlı bacısı Türkiyəyə əməliyyat və müalicə olunmaq üçün gedibmiş. Hazırda cənazənin Azərbaycana gətirilməsi üçün hazırlıqları başlanılıb. Bugün Nəsimi rayon məhkəməsində Səhiyyə naziri Oktay Şirəliyev tərəfindən məhkəməyə verilən jurnalist Teymur Kərimovun məhkəmə iclası keçirildi. Məhkəmə önündə qalmaqal yaşanıb, belə ki, məhkəmə iclasını izləməyə gələn vətəndaşlar və media nümayəndələri məhkəmə zalına buraxılmayıblar. Açıq proses deyil, proses açıq deyil, niyə buraxmışsınız? Niyə buraxmışsınız? Açıq məhkəmədir. Bu qədər adam niyə yığılıb, Teymurun bilərini müdafiə eləmir. Azərbaycanda səhiyyədə, təhsildə, ümumiyyətlə, bütün sahələrdə nə baş verir, bunu hamı gözəl bilir. Nəinki Azərbaycan, bütün dünya görür. Analıq olmayan Azərbaycan analıqçı səhiyyəsi. Xılmı? Bir dəqiqə, təzik göstərməyin, mən jurnalistəm. Təzik göstərmə mənə! Qışqırma! Mən jurnalistəm. Niyə buraxmırsınız içəri? Vətəndaşları niyə buraxmırsınız içəri? Jurnalist Teymur Kərimovun məhkəməsini izləməyə gələn vəkil Aslan İsmayılov da bildirib ki, səhiyyəmiz bərbad vəziyyətdədir, amma səhiyyənin bu vəziyyətdə olmasına səbəb 10 milyonluq xalqın bu vəziyyətdə susmasıdır. Allah səhiyyənin durumunu mən yox 10 milyon danışmalıdır. Səhiyyə bu durumdadır, ona görə ki 10 milyon susur. 10 milyona elan edirlər ki, səhiyyə bizdə pulsuzdur. Amma 10 milyon da bilir ki, hər biri səhiyyə gedib pulunu verir. Və pulu verməkdən başqa, pulunu verməklə canını da itirir. Bu dəqiq Azərbaycanda kasıblar İrana, biraz ortabablar Türkiyə, zənginlər isə Almanya, İsrail, Amerika'ya müalicə edir. Və Azərbaycan büdcəsindən ayrılan milyardlar sadəcə səhiyyədə olanlar tərəfindən yeyilir. Səhiyyə deyəndə mən əlbəttə ki, başımda duran Oktay Şirəliyev. Amma səhiyyə deyilə strukturlar var ki, onlar Oktay Şirəliyevə tabi deyil. Məsələn, Milli Onkologiya Mərkəzi. O, Səhiyyə Nazirliyi içində bir nazirliyidir. Və həmin Milli Onkologiya Mərkəzinə dövlət büdcədən ayrıca vəsait ayrılır. O, Səhiyyə Nazirliyinin büdcəsinə daxil deyil. 50-100 milyon arası ora pul ayrılır. Amma Milli Onkologiya Mərkəzində bir dənə təhlil pulsuzdur mu? Xeyr. Hamısı pulsuz. Milli Onkologiya Mərkəzində yaşanan faciənin yəqin ki, yer kürəsində misli yox. Bəli, o Teymur Kərimovla bağlı bircə kəlmə bir daha deyirəm. Teymur Kərimovun yazdıqlarını mən hamısını izləmişdim. Hamısı yazdığı həqiqətlidir, hələ tam demirdi hər bir şey. Onu məhkəmə verməyin özü həyasızlıdır. Ötən gün Sabun Çıray Məhkəməsində Gəncə işi üzrə hər biri 8 nəfərdən ibarət 2 qrupun məhkəmə prosesi olub. Hüquq müdafiəçisi Oxta Gülalıyev bildirib ki, iyunun 13-də müdafiə tərəfinə 2 yeni vəkil qoşulub, Şəhla Hümbətova və Zibeydə Sadıqova. Yeni vəkillərin iştirakı elə ilk prosesdə hakimlə onlar arasında gərginliyə səbəb olub. Hakim Dadaş İmanovun vəkillərin və təqsirləndirilən şəxslərin çıxışını dəfələrlə kəsməsi, onlara əsasız xəbərdarlıq edib işgəncə mövzusunda danışmalarına mani olması, bir tərəfin mövqe tutması zalda narazılığa səbəb olub, deyə Oktay Gülalıyev bildirib. Bununla əlaqədar vəkil Şəhla Hümbətova və digər vəkillər hakim Dadaş İmanova etiraz ediblər. 13 iyun iclasının diqqət çəkən məqamlarından biri isə işgəncə hallarının araşdırılması ilə bağlı Baş Prokurorun birinci müavini Rüstəm Usubovun məktubunun açıqlanması olub. Məktubda bildirilib ki, işgəncələr barədə bəyanatlar öz təsdiqini tapmayıb. Prokurorluğun bu qərarı bədənlərində hələ də işgəncə izləri qalan və bunun fiziki mənəvi əzabını yaşayan məhbusların etirazına səbəb olub, deyə Oktay Gülalıyev əlavə edib. O, araşdırmanın formal olduğunu deyib. Oktay Gülalıyev hesab edir ki, müstəqil vəkillərin işə qoşulması ilə işgəncə faktlarının yoxlanması məsələsi gündəmə tez-tez gəlir. Bu isə bu məsələdən yan keçmək istəyən məhkəməni də, prokurorluğu da ağır duruma salır. O deyib ki, əvvəlki məhkəmələrdən fərqli olaraq bu məhkəmə prosesində Avropa İttifaqı nümayəndəliyinin və ABŞ-ın Azərbaycandakı səfirliyinin əməkdaşları da iştirak ediblər.
Azərbaycanın sabiq baş naziri Surət Hüseynovun qalmaqallı səs yazısı yayılıb. Belə ki, Surət Hüseynov Azərbaycan Xalq Cəbhəsi hakimiyyətini xəyanətdə, səriştəsizlikdə günahlandırıb və o dövrdə ölkə rəhbərliyin başında olanları təhqir edib. Məsələ ilə bağlı danışan Müsavat Partiyasının sədri Arif Acılı deyib ki, Azərbaycan Xalq Cəbhəsi hakimiyyətinin ən böyük səhvi Surət Hüseynov kimi bir avanturist mahiyyətində cinayətkarlıq olan bir şəxsə yüksək vəzifə vermək olub. Bu səhvin acı nəticələrini Azərbaycan xalqı bu gün də yaşayır. İstər Surət Hüseynov, istərsə də 4 iyun qiyamının digər təşkilatçıları və dəstəkçiləri öz layiqli cəzalarını almayıblar. Azərbaycan xalqı qarşısında törətdikləri cinayətlərə görə cavab verməyiblər, ona görə də bu cür danışırlar. Mən əminəm ki, 4 iyun qiyamının təşkilatçıları bu qiyamı törədənlər, Milli Qvardiyanın üzvlərini və başqa əskərlərimizi qətlə yetirənlər ölkədə çevriş edərək Azərbaycanı dəhşətli böhran vəziyyətinə salanlar təkcə xalq qarşısında mənəvi cavab verməklə yaxalarını qurtara bilməyəcəklər. Eyni zamanda onlar cinayət məsuliyyətinə də cəlb olunacaqlar. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüş vaxtı açıqlanıb. Azərbaycan Xarici İşlər Nazirliyindən verilən məlumata görə Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov və Ermənistanın Xarici İşlər Naziri Zöhrab Naçakanyan arasında görüş iyunun 20-sində Vaşinqton şəhərində keçiriləcək. Görüş ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə baş tutacaq.